Nazrin xanım 2 ildən artıq bir müddətdə miyopiya xəstəliyindən əziyyət çəkirdi. Bizə müraciət elədi. Dünən eksimer lazer üsulu ilə əməliyyat etdik. Bugün görmə yetiliyi artıq 100%-in üzərindədir. Nazrin xanım, fikirlərinizi bizimlə bölüşün. Mən Nazrin, uzun müddətdir ki, uzaq görmədən əziyyət çəkirəm. Görməm kəskin dərəcədə zəif idi. Mənə anar doktora məsləhət gördülər. Anar doktor mənə əməliyyat etdi. Əməliyyat çox uğurlu keçdi. Görməm 100% üzərindədir və sizlərə də anar doktora məsləhət görürəm.